əsil təşkilatçıları və sifarişçiləri layiqli cəzalarını alacaqlar. Bunu Rusiya Prezidenti Vladimir Putin Krokus City Hall'da baş verən terror aktı ilə bağlı müraciətində deyib. Terror aktında əli olan hər kəs müəyyənləşəcək və cəzalandırılacaq. Rusiya Kəşfiyyat Xidmətləri terrorçuların ortaqlarının müəyyən edilməsi üzərində işləyir. İstintaq terror aktının bütün təfərrüatlarını müəyyən etmək üçün hər şeyi edəcək deyə o vurğuluyub. Terror aktını törədən 4 nəfərin hamısı saxlanılıb. Onlar Ukraynaya qaçmağa cəhd ediblər. İlkin məlumata görə onların sərhəddə keçməsi üçün Ukraynadan pəncərə açılıb. Statın sonu.